Hazırda Azərbaycan Silahlı Birləşmələrinin dəstələri Cermuq şəhərinin girişinin 4,5 kilometrliyində yerləşir. 32 gün az ölkə azı istinadən xəbər verir ki, bunu Ermənistanın Silahlı Qüvvələrinin baş qərərgah rəisi səfirlərlə görüşdə deyib. Onun sözlərinə görə Ermənistandakı akreditə olunmuş diplomatik nümayəndəliklərin və beynəlxalq təşkilatların rəhbərləri Cermuqdadılar. Azərbaycanlılar yuxarı Zağalı və Şorja istiqamətində 1,5 kilometr, İşxanasər istiqamətində isə 0,5 kilometr irəliyiblər. Azərbaycan eni 8,5 kilometr, içəri 7,5 kilometrə qədər daxil olub baş qərərgah rəisi bildirib. Ermənistan Silahlı Qüvvələrinin baş qərərgah rəisinin Azərbaycan Silahlı Qüvvələrinin bəzi bölmələrinin mühasirəyə düşməsi barədə dediyi fikirlər tam yalandır və növbəti dezinformasiyadır. Savaş xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirir ki, Azərbaycan Silahlı Qüvvələri əməliyyat şəraitinə tam nəzarət edir. Strateji təşəbbüs və strateji üstünlük Azərbaycana məxsusdur. Yanlış məlumatlar yaymaq əvəzinə Ermənistan tərəfini atəşkəs haqda əldə olunmuş razılaşmanı gücləndirməyə çağırırıq məlumatda deyilir. Azərbaycan Müdafiə Nazirliyi atəşkəslə bağlı Ermənistana çağırış edib. Sfera Azın xəbərinə görə bu nazirliyin yaydığı məlumatda əksini tapıb. Yanlış məlumatlar yaymaq əvəzinə Ermənistan tərəfini atəşkəs haqqında əldə olunmuş razılaşmanı gücləndirməyə çağırırıq, Azərbaycan Müdafiə Nazirliyindən bildirilib.